vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Hörmətli kanal izləyicilərimiz, yeni bir mənzilimiz satışa çıxıb. Bu bina yerləşir Xırdalanda. Gözəl bir mənzillə tanış edəcəm bugün sizi. 2 otaqlı, 60 kvadrat mənzildir. Sənədi kupçadır. Bu binada qaz verilib, kupçası da var. Mənzilin kupçası hazır alınıb, əldədir. Videonun zəhmət olmasa, sonuna qədər izləyin, videonun daxilində bütün məlumatları qeyd edəcəm. Mən hal-hazırda binanın girişindəyəm. Burada bu binanın zirzəmisində sizə göstərəcəyim mənzilə, deməli, burada 10 kvadrat qladovka kimi binanın zirzəmisində hədiyə verilir. Yəni, bəzi artıq əşyaları yığmağa. Onu da nəzərinizə çatdırım. Qiymətini qeyd edəcəm. Qiyməti bazar qiymətindən çox-çox aşağı qiymətə satılır. Gördüyünüz kimi, çox geniş bir zirzəmisi var. Gördüyümüz bu zirzəmidə 10 kvadrat satışda olan mənzilə aid qladovka var. Qiymətə daxildir. Həmin qeyd etdiyim qladovka hədiyə kimi nəzərdə tutulub. Yəni, müştəriyə hədiyə veriləcək. Yenə qeyd edirəm, artıq əşyaları oraya yığmağa. Mənzilin girişinə doğru daxil oluram. Super təmin edildi mənzil. Super təminli bir mənzillə tanış edəcəm sizi. Deməli, mənzilin girişi ilə üzbəüz yerləşir mətbəx. Burada qiymət 46 min manatdır. 60 kvadrat metr mənzildir. Çox geniş bir mətbəxi var. Gördüyünüz kimi. Super təmirli. Radnoy 2 otaqlı mənzildir. Alqı-satqımız birbaşa asan xidmətdə aparılacaq. Kombi sistemi çəkilib. Bütün sayğaclar quraşdırılıb. Köç yaşa mənzildir. Burada hər bir şərait var. Qazı, suyu, ışığı, kupçası. Burada yerə istifol yığılıb. Qayıtdım dəhlizə. Burada qapıdan girişdə sağda belə bir yer var. Burada da şkaf yığdırmaq olar. Tam ətrafını göstərmək istəyirəm mən mənzili sizə. Zövqlə təmir edilmiş mənzildir bu mənzil. Çox yaxşı da aboylar seçib vurublar. Kanalımıza abunə olun. Kanalımıza abunə olun ki, belə gözəl mənzillərimiz, həyət evlərimiz satışa çıxanda baxıb görüb seçim edə biləsiniz. Burada yerləşir belə bir yataq otağı. Lazımı qədər böyük ölçülərdədir. Təmirinə söz ola bilməz. Super təmir edilib. Satışda hər büdcəyə uyğun mənzillərimiz var, həyət evlərimiz var. Ekranın sağ yuxarı küncündə nömrələr görünəcək. Həmin nömrələrlə əlaqə saxlayıb tam ətraflı məlumat ala bilərsiniz. Yenə qeyd edirəm, mənzil 60 kvadrat metrdir. Burada yerləşir çox gözəl bir qonaq otağı. Qiymətində cüzi endirim dedilə bilər real müştəriyə. 60 kvadrat metr kupçalı mənzildir. Yenə qeyd edirəm, bu mənzil bazar qiymətindən aşağı qiymətə satılır. Buradan balkona da keçid var. Kombi sistemi çəkilib. Mənzili super təmir ediblər. İri-iri otaqlardır. Mətbəxi də lazımı qədər mətbəxi var. İri mətbəxi var. Sanitar qovşaqla da tanış edəcəm sizi. Sanitar qovşaqda da yenə qeyd etdiyim kimi yerə istifol yığılıb. Kanala abunə olmağı unutmayın.
Bugünə bu qədər. Sağ olun, salamat qalın.